Birlikte güçlü ilahiyasında siz devam edirik ve bir daha qeyd eləmək istəyirik ki, düşmən Ermənistan siyasi rejimi müharibəni yalnız cəbhədə informasiyada aparmır, həm də müharibə mədəniyyətlər arasında gedir. Çünki onlar hər zaman bizim tarixi abidələrə hörmətsiz yanaşıblar, hər zaman bizim musiqiləri oğurlamağa çalışıblar və bir çox mədəniyyət sahələrimizə əl uzatmağa çalışıblar, amma onların o uzatdığı əl mütləq ki bizim tərəfimizdən qırılaraq geri çəkilib və studiyamızın qonaqları var. Respublikamızın xalq artisti bəstəkarımız Eldar Mansurov bizimlədir. Həmçinin əməkdar artistimiz Qaya Dövlət Ansamblinin solisti Şöylə Səfərəliyeva bizimlədir və müğənni Cəlal Abbasov bizimlədir. Xoş gördük. Eldar Mansurov, sizinlə başlayaq. Mənə çox maraqlıdır indi bizim siz daha təcrübəlisiniz və sizin daha çox illər nöqteyi nəzərdən tarix yaşadığınız məqamlar var. Ermənilər hər zaman mı belə təxribatçı, oğru olublar? Valla musiqi aləminə gələni, musiqi ilə məşğul olanı mən həmişə görmüşəm ki, ermənilər bizim musiqilərə, bizim musiqimizin tarixinə aid olan şeylər hamısı mənimsəyiblər. Yəni, sadəcə olaraq, açıq da ermənilərin məşhur bəstəkarları, onların əsərlərinə diqqətlə qulağı söz, görərsiniz ki, bizim xalq mahnılarımızın orada, məsələn, elementləri səslənir, bizim muğamlar orada keçirirlər əsərlərində. Yəni ki, olan belə baxanlar Sovet dövründən deyərdim ki, 20-ci, 30-cu illərdə, 40-cı illərdə ermənilər tərəfindən yazılmış əsərlərə baxsınız, görəsiniz ki, orada hamısında Azərbaycan musiqisinin elementləri var. Bu da ondan irəli gəlir ki, bu adamlar Azərbaycan musiqisini bilsən, o qədər bəyənirlər ki, artıq özləri üçün özünküləşdiriblər onları. Ondan başqa, son vaxtlarda, deyərdim, 90-cı ildən bu yana da, yəni ki, çox mahnılarımızı onlar götürüblər. Yəni ki, əvvəllər o qədər, məsələn, deyirdi, yəni böyük tanımış simfonik əsərlər, operalar, yəni ki, eləncəliklərdə onlar istifadə edirlər. Amma 90-cı ildən bu yana, deyim ki, Azərbaycan bəstəkarlarının mahnı yaradıcılığında çox böyük müdaxilələr edirlər. Yəni ki, bir çox bizim, məsələn, mahnılarımız, görürsən ki, ermənilər tərəfindən ifa olunur, özdəki öz dillərində ifa olunur onların. Ondan başqa deyərdim ki, məsələn, bir var ki, cavan tanımamış adamın mahnısını götürürsən, deyirsən, hə, o da bir oxşuyur, amma o da öv. Bir də var Tofiq Quliyev kimi, məsələn, belə bir nəhəngin mahnısını götürürsən, erməncə sözlər yazırsa ona və yaxud bir balabanda yalan zurnada bir şey çalır, deyir ki, bu ermə havasıdır. Bax, belə-belə şeylər var. Yəni, sizinlə bağlı bir fakt, bəlkə özünüz bilirsiniz, mən tamaşaçılarımızın da yadına salmaq istəyirəm. Aleksandr Vustin Rusiyanın bəstəkarlarından, hansı ki 2020-ci ildə, aprel ayında koronavirustan dünyasını dəyişdi. 2017-ci ildə bir tədbir olur, musiqi yarışması Rusiyada və orada bir erməni xanım sizin mahnınızı, bayatıları Renault-un ifasında olan Zdravstvo şəklində ifa edir və deyir ki, bu erməni mahnısıdır. Yarışmada musiqini ifa edəndən sonra Vustin saxlayır yarışmada erməni xanım sözünü və deyir ki, mən bildiyim qədərlə bu mənim çox sevdiyim bir musiqidir, amma bəstəkarı Eldar Mansurovdur. Araşdırırlar, cəmi 3 dəqiqəlik bir fasilədə araşdırırlar və sonra erməni xanım üzr istəyir və deyir ki, mənə erməni musiqisi kimi təqdim olunub. Eldar Mansurovun əsərləri də məruz qalır olurlar. Mənim çox musiqiləri burada var, yəni hamısını adını çəkmək istəmirəm. Yəni ki, bayatlar da onun içində olmağına, yəni ki, bayatlar həm instrumental şəkildə bu layifə edirlər, həm bəyərdim ki, məsələn, bu sözlə oxuyurlar. Ondan başqa mahnılarım da var. Məsələn, Aygünün ifasında olan mahnılar, Brilliantın ifasında olan mahnılardır. Hətta Səməd Səməd o ifasında bir dənə yazmışdım, mahnı vardı belə, 93-cü, 94-cü illərdə Toy günü mahnısı idi. Belə bir şey, o vaxtı Səməd dəbdə ediyən geri mahnılar oxuyurdu. Götürüb ona da sözlərini dəyişmişdilər ki, Qarabağ sonra dəyişmişdilər, arçaq eləmişdilər onu. Bu cürə adına oxuyurdular. Yəni, mən artıq bu şeyləri öyrəşmişəm. Mənə elə gəlir ki, bu şeylərin hamısının sonu olacaq. İnşallah bizim uşaqlı ordumuz, bizim əzizlərimiz, bizim əskərlərimiz, Qarabağ hamısı alandan sonra, qutarandan sonra bu söhbətlər. Mənə elə gəlir ki, mənif hüquqları artıq keçməlidir irəli. Çünki bir sənə dərdi, bura qədər biz ermənilərlə, məsələn, olan təcavüzündə yaşayırdıq. Onlar heç nəyi sayı salmırdılar. Amma bundan sonra bütün dövlətlər hamısı görürlər ki, ermənilər kimdir, nədir? Həm torpaqları mənimsəyirlər, həm əsərləri, həm tarixi, hər şeyi mənimsəyirlər. Yəni, bunlara qarşı, deyəm ki, belə etapla olacaq, mərhələ ilə olacaq bunlara qarşı bizim, deməli, işlərimiz gələcək. Və düşmənin, bayaq da qeyd elədiyim kimi, heç bir mədəniyyət abidəsinə, mədəniyyət tarixində sözünü demiş şəxslərə,
bir hürməti, rəğbəti yoxdur. Çünki düşmən, bizim üz-üzə dayandığımız düşmən, erməni siyasi rejimi çox aciz və güçsüzdür. Bak, görürsünüzmü, bizim tarixi abidələrimizi nə günə qoyublar, dağıdıblar, monitorlarda görünür və mən dünən də bunun üstündə dayandım. Dahi Üzeyir'in, Bülbül'ün və Xurşudbanın, Natabanın heykəlinə baxırsınız mı? Gülləliyiblər. Bu, bir mənalı olaraq vandallıq, separatçılıq və acizlik nümunəsidir. Və biz düşünürəm ki, indən sonra da biz bunu unutmamalıyıq və hər zaman bir yaddaşımızın bir yerində olmalıdır ki, düşmən bizə illər əvvəl yaxın keçmişdə bunları eləyib. Tarixi kinolara baxırsınızsak, görürsünüz orada ki, varvar sözü işlədir çox vaxtı. Məsələn, qədim Romadan, məsələn, gedəndə filmlər, yəni ki, imperiya dövründə vaxtın varvarlar qarşı vuruşu. Varvar şimdi, yəni ki, belə baxanda meşədən çıxanlar, dağdan düşənlər, belə bir insanlardır bunlar. Yəni, bunların heç bir nə mədəniyyəti, bunların mədəniyyəti yoxdur belə baxanda. Var ya, özlərinə görə o mədəniyyət var. Amma ki, belə baxanda dünya mədəniyyətində bunlar elə bir şey içində vermiblər. Bunların əlifbası bir başqa ölkədəndir. Bunların, nə bilim, məsələn, yeməklər buradandır, musiqlər buradandır. Biraz bizdən, biraz gürcülərdən götürüblər. Bunlar bizə bir həşərat kimidir. Harasa, hara düşüblər, başlıqlar yan yörədə nə var, onları yığıb hamısını özünkürəşdirmək. Mənə gəlir ki, sən bunların başqa adı ola bilmək, ancaq varvır deyə bilərə bunlara. Əslində, mədəniyyəti olmayan, mədəniyyəti zəif olan, kiçik olan dövlətlər həmişə özündən böyük və mədəniyyəti güclü olan xalqlara, dövlətlərə bir əl uzatmaq kimi, bir cırmaq atmaq kimi məqamları olur. Şölə xam, sizinlə də söhbət eləyəcək Cəlal bəy, sizinlə də, amma istərdim ki, Cəlal bəyin ifasını eşidək, sonra sizinlə də müzakirəmizə davam edək. Buyurun. Bəmbəyaz murovdan zirvəsi Yüqarlıdır yurdumun harayı səsi Hər fəsildə gözəldir çiçəkli çəmənlər Min həvəslə vətənin səsini dinlər Həm möhtəşəm uğurlar qələmə öndədir Bax qəlbimiz bir qurur, bir gədünür bir Biz bilirik hər uğur bir yeni zirvədir Biz adınla fəhredir, duyuruq yurur Sən tarihsən gələcək səfər bir gün gələcək Ucalar zirvələrə bizim ordumuz Var olsun qolların, var olsun yolların Ucalar zirvələrə bizim ordumuz Heç zaman sonmaya yaddaşı Sən uğurla hər zaman sevindir bizi Sən tanıttır əskəri sərhədlər aşaraq Heç bir zaman silinməz ürəkdən izin Mən möhəşəm uğurlar gələmə öndədir Bax qəlbimiz bir vurur, bir gədünür bir Biz bilirik hər uğur bir yeni zirvədir Biz adınla fəhridir, duyuruq qürur Sən tarihsən gələcək səfər bir gün gələcək Ucalar zirvələrə bizim ordumuz Var olsun qolların, var olsun yolların Ucalar zirvələrə bizim ordumuz Uğurlar qələbə öndədir Bax qəlbimiz bir vurur, bir gədənir bir Biz bilirik hər uğur
adınla fəhridir, duyuq gurur. Sən tarihsən gələcək, səfər bir gün gələcək, ucalar silmələrə bizim ordumuz. Var olsun qolların, var olsun yolların, ucalar silmələrə bizim ordumuz. Sən tarihsən gələcək, səfər bir gün gələcək, ucalar silmələrə bizim ordumuz. Var olsun qolların, var olsun yolların, ucalar silmələrə bizim ordumuz. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq Cəlal bəy. Nə xoş ki, artıq musiqilərimizin ritmi qələbə ritmi kimi dəyişildi. Şərif xanım, bilirsiniz hansı məqama toxunmaq istərdim? Ümumiyyətlə, oğurluq musiqilərdən danışdıq, ermənilərin oğurluq xislətindən danışdıq. Ən çox sarı gəlin olundu bu hücumlar. Sizin improvizasiyanızda bir sarı gəlin dinləmişdik biz, bu haqda istərdim. Bizim bilirsiniz xalq mahnımızdır. Təbii ki, yeməklərimizdən sonra musiqilərimizə də mənimsəmə istəkləri var. Sarı gəlini Qaya Dövlət ansamblından biz oxumuşduq və orada Bayatı Şiraz, deməli, əvvəldə muğam ifa etmişəm və əsas partiyanı mən oxumuşam. Çox xoşdur ki, bu mahnını biz ifa edəndən sonra həqiqətən çox rezonansa səbəb oldu. Çünki çox səsli İlk dəfə Azərbaycan musiqisində, səhnəsində Sarı Gəlini Qaya Dövlət ansamblı, yəni biz yeni heyət ifa eləmişik. Ona görə çox gurur vericidir. Bir çox ölkələrdən yazan oldu, notlarımızı istəyən oldu. Bu musiqini özləri yenidən ifa etmək istəyənlər oldu. İtaliya, Yunanistan, Türkiyə, yəni doğrudan da çox insanlar diləmişdi. Və biz də məsələn, arxa cəhbədə olaraq biz musiqiçilər, incəsənət adamları necə dəstək ola bilərik dövlətimizə, xalqımıza, mədəniyyətimizə? Təbii ki, bunları nümayiş etdirməklə, təbliğ etməklə, məsələn, əhd eləmişəm. Artıq bugün Eldar müəllim də dedi, sən yenə bu köynəkdə gəlmişsən. Müharibə, yəni son ayın 27-sindən sentyabrdan bura hansı verilişlərə çıxıramsa, hansı kanalda mən bilirsiniz ki, tam format dəyişib, patriotik musiqilər ifa olunur. Hamısında artıq 10 efirdən çoxdur ki, mən bu köynəklə gedirəm və demişəm ki, inşallah, Şuşa, Laçın, Kəlbəcərdən artıq gözəl xəbərlər eşitdik. Yəni, bu tam qələbə olan günə qədər mən bu köynəyə gələcəm və hər yerdə də Eldar müəllimin mahnısını oxuyacam. Azərbaycan mahnım da var, onu da ifa edəcəm. Yəni, belə arxa cəbhədə bir zabit qızı olaraq, Qarabağ veteranının qızı olaraq, yəni mənim atam da ilk Qarabağ... Birinci Qarabağ savaşının... Bəli, bəli, iştirakçısı olub. Yəni... Onların ruhunu daşıyıb, necə deyərlər, tamaşaçılara ötürmək və qələbə əzmini daha da əskərlərimizə ötürmək arzumdur mənim. İnşallah ki, alınır. Çünki arxa cəbhədə biz bundan o tərəfə nə edə bilərik? Sadəcə öz işimizlə onları ruhlandıra bilərik. İnşallah qələbə bizimləndir. Elə Eldar müəllimin mahnısı. Necə ki, sağ olsun, mənə həvalə eləyib, Qarabağ bizimdir, marş. Elə Qarabağ bizimdir, bizim olacaq və qələbə bizimlədir. Verilişimizin gedişatında bu mahnını, bu marşı dinləyəcəyik. Cəlal bəy, sizdən fikirələr oxuduğumuz mahnı Nurdənin sözünə qüvvət bir çağırış apavasındadır, çağırış formatındadır, vaxtı danışaq. Bu mahnı demək olar ki, dünənləri yazmışıq. Sözləri Teymur Məmmədovun musiqisi, Eldar Mansurovundur. Mən neçə illərdir biz Eldar müəllimlə çox patriotik musiqilər yazmışıq və demək olar ki, yalan deməsən bir 10 ildən də çox bizim böyük repertuarımız var Azərbaycan haqqında, Qarabağ haqqında patriotik mahnılar. Yəni, patriotik demək, sağ sözünə xidmət deyil. Bax, Azərbaycan nəfçisi haqqında yazmış, Azərbaycan milli təhlükəsli xidmətinin, məsələn, marşını yazmış. Bax, bu mahnıda bizim ordumuzdur, bu da ordu marşıdır. Ondan başqa dəfələr Bakı haqqında, Azərbaycan haqqında, Azərbaycan digər bölgələri, hamısı haqqında mahnılar yazmışıq. Nəyə görə? Çünki mənə gəlir ki, həm səsinə uyğundur, həm də ki, bu mahnılar, bilmirəm ki, bərə əzəmətlə oxuyur. Elə mən bir məqam vurgulamaq istəyirəm. Elə mən gözüm açandan, uşaqlığımdan ta elə indiyənə kimi sizin bəstələdiyiniz vətən mahnıları ilə böyümüşük. Xalq artistimiz Mübariz Tağıyevin ifasında Ulu Torpaq mahnısı yəqin ki, bu vətənpərvərlik mahnılarının önündə gələn əsərlərdəndir. Sizə elə fürsət düşmürkən təşəkkür eləmək istəyirəm ki, bax, bu
vətənpərvəri mahnılarına görə. Bu cür musiqilərlə tərbiyələndirdiyinizə görə, bir bəstəkar olaraq, bir xalq artisti olaraq. Ruhumuzu heç vaxt sınmağa qoymadığımıza görə arxa cəbhədə. Bəstəkarın işi, məsələn, musiqi yazmaqdır da. Yəni ki, bunu da yazanda da elə yazırsan ki, doğrudan ürəkdən gəlsin bu şeylər. Məsələn, baxıram, hərdən gün yazırlar, çox yazırlar. Amma ki, o yazılanları görmək səriyyəti qalmır. Başa düşürsən ki, yəni ki, mən yox, başqalardır. Dinləyici də başa düşür ki, yəni, mahnı xətrinə yazdı bunlar. Amma mahnı xətrinə yazdı. Vətən heç olmamalıdır. Sevgini yaza bilərsən sevgi xətrinə. Bugün bunu sevdin, sabah onu sevdin, başqa şeydir. Amma vətən haqqında vətən birdir, anadır. Yəni ki, bu doğma diyarı vəsf eləyəndə ürəkdən istəyəsə yazasa. Ulu torpaq birinci, deyərdim ki, Qarabağ müharibəsi vaxtında yazılmış mahnıdır. Ondan əvvəl də yazmışam vətən haqqında mahnılar. Almaz Yıldırımın sözlərinə olan, deməli, Azərbaycanın şeirinə idi mahnı o vaxt. Hələ 80-ci illərin əvvəllərində, 80-81-ci ildə Əhməd Cavadın sözlərində ilk dəfə mən yazmışam. Yəni, şeirlər vardır ki, onları mən yazmışam manda. Yəni, klassiklərdir, Hüseyin Cavidin sözlərində. Onların vətən haqqında şeirlərdə mahnılar yazmışam. Yəni ki, məndə həmişə olub vətənə bir sevgi münasibəti. Yəni ki, yaracılığımda da onu vəsf eləmək istəmişəm həmişə. Və düşünürəm ki, bu vətənlə bağlı yazılan mahnılar ənənə təşkil eləməlidir və bu ənənənin başında duran bəstəkarlarımızdan, xalq artistlərimizdən biri də sizsiniz. Mənə bir şey maraqlıdır ki, ermənilər nəyi uğrasalar da tarda ifa eləyə bilmirlər. Düzdür mü? İnsan bayatlarsa da uğrayıb, oxuya bilər, sözlərini deyişə bilər. Vətən haqqında mahnı, əgər mən deyirəm ki, Azərbaycan, bunu heç vaxt Hayastan eləyə bilməyəcəklər. Yəni, Azərbaycan, Azərbaycandır. Tarla bağlı toxunaq. Çünki Bəhrəm Osmanovun evində, ailəsində böyümüsünüz və onun, necə deyirlər, musiqi tərbiyəsini almışsınız. Bəhrəm Mansurovun. Bəhrəm Mansurovun üzərində muğamla. Muğam və həmçinin tar. Bu ermənilər onu uğraya bilmirlər. Möhtəşəm Bəhrəmnaməniz heç yadımızdan çıxmır. Və bir də o səhnədə o effekti görmək, amma Qarabağın tam işğaldan azad olunmasından. Bu haqda da şəkərimdir. Yəni ki, Qarabağı ala. Şuşağın qəşər bir səhnəsini düzəltsünlər. İmkan olsa gedib orada o səhnədə onu ifa edəyərik. Mütləq. Çünki həqiqətən ruh verən... Çünki bilirsən, nəyə görə qızım? Şuşa Azərbaycanın musiqi məkkəsidir. Həmin yerdə mərkək hər bir bəstəkar, hər bir ifaçının arzusudur ki, həmin o musiqi məbədində öz sənətini göstərsin, öz bacarığını göstərsin və sevdirsin hamıya. Cənab Prezident yeni bir ad verdi Eldar Məlim. Dedi ki, Şuşa Azərbaycanın mirvarisidir, mədəniyyət beşiyimizdir, musiqi beşiyimizdir, sənət beşiyimizdir, tarix beşiyimizdir və üstə gələk bugün Azərbaycanın milli qürur mənbəyidir. Biz Şuşaya mütləq qayıdacaq, amma mərhələli, amma təbii ki, bu da əziyyətli olur. Əskərlərimiz orduda çox böyük şücaət göstərirlər. Bəzən bir kənd azad olunanda artıq deyirik ki, yox, artıq 2, 3, 4 daha iri şəhər gözləyirik. Amma bilmirik ki, bir kəndin işğaldan azad olunması böyük bir əziyyətin nəticəsidir. İnanırsınız ki, mən səhərə cəməsəndə bu son günlər demək olar, hiç yatmıram. Mən bizim əskərlərimizi də düşündürəm. Hərdən dururam, gecə saat görsə 4-də, 5-də pərdəni aralıram, pəncərədən baxıram. Hava nə təhərdir, yağış yağır, yağmır. Çünki o uşaqlar orada açıq havadadırlar. Yəni ki, bu havanın pis olmağı da onların, deyərim ki, ziyandır uşaqlara. Çalışıram, hətta vuruşa gedəndə də hava özü də bugünə qədər həmşə kömək ödəyirdi Allah Teala bizə. Havanın da doğrudan gözəl, yaxşı vaxtları vardı. İndi görəm, bu yağış baxır, yağış yağır. Mən dilxor olmuşam ki, bizim əskərlər biraz əziyyət çəkəcəklər. İnşallah yağış da dayanar, sabaha yenidən günəşli günlər görərik. Məncə soyuq günlərə heç çatmarıq. İnşallah tezliklə günəcəkinə işimiz də haqq işidir. Çünki biz Azərbaycan ordusu və Ali Başkomandanımız ədaləti bərpa eləyirlər. Tarixi ədaləti bərpa eləyirlər. Ona görə də Tanrı ilə bizim yanımızdadır. Bütün qələbələrin başında əslində müzəffər şanlı ordu dayanır. Amma arxa cəhfədə biz bayaq da qeyd elədiyimiz kimi elə müzakirənin mövzusu kimi də həm də mədəniyyətimiz dayanır. Məsələn, Şöhrə xanımın və ya Cəlal bəyin ifasında səslənən Eldar Mansurov musiqilərini dünyada kim ifa eləməyindən asılı olmayaraq, bu erməni olarsa daha bərbad durumda olacaq, amma kimin ifa eləməyindən asılı olmayaraq, o boğazları verə bilməyəcək, deyilmi Şöhrə xanım?
Çox düzgün qeyd edirsiniz. Təbii ki, bizim xalqın musiqinin öz rəngçaları var, öz boğazları var. Qeyd elədiyiniz kimi tar. Tar çünki əsas alətdir, düzdürmü? Tarı kamança onun arxasıca gəlib. Müşayiət edir. Müşayiət edir. Onların əsas özlərinin ki, musiqisi elə güclü deyildi. Onlar siz demişkən tarda ifadə bilməyəcəklər. Çünki arxada gələn artıq onu təqlid edib davam elətdirməlidir. Ona görə bəlkə də elə tarı mənimsəyə bilmirlər. Bəli. Belə bir məqamda başqa var. Bir daha da söyle, tar saz, yani bu qədim Türk alətləridir. Bir daha əlavə sənin sözünə qüvvət verim. Gürcülərdə orel ansambri vardı, Azərbaycanda qaya vardı, ermənilərdə heç birindən yoxdu. Olması üçün gerek özül olay, özül yoxdu. Çünki onlar elə hər zaman azlıq kimi yaşayırlar. Azlıq kimi yaşayanda da hansı mədəniyyət formalaşa bilər, hansı tarix formalaşa bilər? Təbii ki, heç biri. Azlıq kimi biraz o ölkədə, biraz bu ölkədə yaşayırlar və müxtəlif tarixi illərdə, biz ötən veriliş bunu müzakirə elədik, köçürülüblər Azərbaycanın tarixi torpaqlarına. Və ona görə də onların heç bir mədəniyyəti yoxdur. Olan mədəniyyətlər də bizdən oğurladıqlarıdır. Dünən Murad Grigori Vanyan Ermənistanın mədəniyyət xadimidir. Öz açıqlamasında sosial hesabından belə bir yazı paylaşıb ki, biz illərdir Ermənistan olaraq mənasız bir soyqırım faktına özümüzlə bağlı sədəqə dilənməklə məşğuluq, amma regionda ən vacib dövlət olan, bugün regionun çox nüfuzlu dövlət olan Azərbaycanla 30 il vaxtımız var idi ki, münasibətləri normallaşdıraq. Bugün Ermənistanın mədəniyyət xadimlərinin də ağlı başında olanlar var, etiraf edənləri var bu məsələləri, bu məqamları. Bəli. Mən dünən də məsələn sosial şəbəkədə baxdım. Onların məşhur rejissoru Moskvada, Rusiyada yaşayan, o hətta belə dedi ki, Qarabağ Azərbaycan torpağıdır yəni. Əgər bunu bir erməni, məşhur bir insan etiraf eləyirsə, deməli ki, artıq siz ayılın. Məsələn, bugün də sosial şəbəkədə görürəm, balaca uşaq, biz 40-ı çıxmış uşağa necə qəşəng fotosessiyalar eləyirlər. Onlar artıq o uşağın ətrafında tank, tüfəng, erməni bayrağı, yəni onu artıq bu psixologiya ilə başlayırlar böyütməyə və təbii ki, həmin o uşaqlar özlərini dərk etmədən artıq şüur altı bu cür böyüyürlər və nəyin uğrunda mübarizə etdiklərini bəlkə də dərindən baxanda bilmirlər. Bir məqamı da mən şəxsən onlara inanmıram. İstəyir mədəniyyət adamları danışsın da danışsın. Elə onu deyəcəkdim. Əvvəl başqa şey deyirdilər onlar, hələ həmin Xarın Şaxmazar da əvvəl başqa şey danışırdı, indi başqa şey danışırdı. İndi məğlubiyyətin sözləri. Yəni var nə qədər qoru saxla evdə gəldim işə qaçacaq. Bunlar elə bir tayfa bunlar. Elə bu məqama toxunacaqdım. Çünki sentyabrın 27-sindən artıq vətən müharibəmiz başlayandan sonra ilk günlərdə onlar pafslı, eyfarik çıxışlar eləyirdilər. Amma gördülər ki, bugün Azərbaycanın şanlı və rəşadətli ordusu addım-addım, qarış-qarış irəliyir. Azərbaycanın prezidenti, Ali Baş Komandanı bütün dünyaya, bütün beynəlxalq arenaya Azərbaycan həqiqətlərini çatdırır və ədalət bizik, ədalət bizim tərəfimizdədir. Ondan sonra başladılar, necə deyərlər, diski dəyişməyə. Ona görə də onların heç birinin sözünə inanmağa dəyməz. İstərdim, cavab et, sizin də fikrinizi alaq. Onlar biz neçə illər ərzində dezinformasiya şəraitində yaşayırlar. Onların heç siz demişkən musiqisi yox, onların mədəniyyəti yox. Məsəl üçün, kiçik xalqlar var ki, onun musiqini qulaqsanda görürsən ki, həmin xalqdır. Yəni, elementarda bizdə nə qədər kiçik Dağıstan, nə qədər ləzginkalar var, amma hansısa kiçik xalqın Dağıstandan gəldiyi Tabasaran musiqisi tam fərqlənir. Götürürsünüz erməni musiqisini, oturub baxsanız görməyəcəksiniz ki, bu Azərbaycan musiqisidir ya da Gürcistan musiqisidir. Həm də Əlağa Vahid demişdi ki, Vahid o millət ki, onun musiqisi yox, batsın da elə yerli dibli millət olmasın. Yəni o vaxtdan bugünə kimi bu sözlər... Vahid Fatihəsini verir. Yəni orada artıq bizə danışmaq bir söz kalmıyor. Təbii ki, Azərbaycan mülki vətəndaşına, erməni xalqına, Ermənistana hər hansı bir cənab prezidentin də çıxışlarında mütəmadi vurğulanır. Biz heç vaxt o ruhda biri olmayacağıq. Bizim məqsədimiz ərazilərimizi, əzəli torpaqlarımızı geri qaytarmaqdır. Və bu məsələlərdə uğurluqdan danışdıq, Heydar bəy. Mahnılarınız, elə siz bayaq dediniz ki, bir çox mahnılarımız, amma Gecə Zənginin özü, Melodiyanın özü kifayət qədər onların efirlərində bugün də səslənməkdədir və erməni musiqisi kimi təqdim olunur sizin musiqiləriniz. Müəllif hüquqları agentliyi ilə bağlı. Azərbaycanda bu musiqilər 63-73 müxtəlif mahnılar var ki, sizin mahnılarınız olmasa belə müəllif hüquqları agentliyindən keçib. Bunun indən sonra davam etdirilərək siz tərəfdən hər hansı bir addımlar atılacaqmı? Mən addımlarımı çoxunu atmışam. Özləri yığışdırıblar onlar artıq. Deyərdim ki,
bir tane sonuncu bir mahnı kalıp haricde, yani ki onu da bana demiyorlar ki mahkemeni udmuşam. Yani ki ben hamsını mübahisə aparmışam, yani mahkeme şəraitində haricinde eləmişam. Əsasən deməli kimlər ki məsələn mənim musiqilərimi götürürdülər, öz adlarını buraxırdılar, deyirdilər. Hamısı ondan çəkildilər qırağı. Özü də çox maraqlı bir tendensiya oldu. Birinci mahnının ki bayatları məsələn Stereo Love olanda Edward May, onun məsələn də udan kimi söhbəti bir də gördüm, mənə bir ki o kart üçün domik deyirlər. Öbürü ölkələr də hamı gördü ki, sən demə bu hamısı bayatlardan əmələ gələn mahnudur. Kimlər ki yazmışdı Ananiyem, babası yazmışdı öz adını, hamısı gördüm, yazımlar müzik Eldar Mansurov, hamısı başladılar. Yəni, o, mənə əvvəllərdə vardı bu tendensiya. Özü də ki, neyə deyə bilərəm, bizim Mərif Hüquqları Agentliyi, mən bütün əsərlərim hamısı orada təsdiqdən keçib, hamısı şəhadətnaməsi var. Bizim Mərif Hüquqları Agentliyi də Dünya Mərif Hüquqları Agentliyinin, deyərdim ki, bir üzvüdür. Mən gözlərə bütün bu işləri qutarsın, yəni ki, torpaqlarımız geri alınsın. Mən yenidən müraciət edəcəm Mərif Hüquqları Agentliyinə ki, yerdə qalan əsərlər, harada ki, şübhə zad var, yəni ki, bu ermənilərdən zadda, yəni bunların hamısını o yerinə oturtmaqda ötürü ki, yenidən başlayacaq. Məlumat üçün deyilmirlər mi? Başqa bəstəkarların da əsərləri. Deyin ki, sizin gecə zəngi musiqiniz Ermənistan Dövlət Televiziyasında fon musiqisi kimi səslənməkdədir hazırda. Yəni, müharibə bitdikdən sonra artıq sizin işiniz olacaq. Mən sevinirəm, qoy çalsın da. Mən baxıram, onları mənim olan yetimlərə yazığım gəlir ki, öz musiqiləri yoxdur, mənim musiqim orada səslənir, onlar öz musiqiləri kimi onu səsləndirirlər. Desən də, bugün belə deyəcək, onsu da yeri gələcək, cavabını verəcək. Bir məqamı qeyd eləyək ki, Qarabağ Azərbaycan mədəniyyətinin elitasıdır. Orada olan tarixi şəxsiyyətlər, orada olan tarixi abidələr bunun bariz nümunəsidir. Və Qarabağ mədəniyyəti deyəndə Qarabağ adlarını da unutmaq olmaz. Davam edirik və nəzərinizə bir xəbəri çatdıraq ki, birazdan Ali Baş Komandan Cənab Prezident İlham Əliyevin xalqa müraciəti olacaq. İzləyəcəyik, yeni xəbərləri də elə Ali Baş Komandandan alacağıq. Biz Qarabağın mədəniyyət məqamından danışırıq, hansı ki, dünyanın bir çox ölkələri Qarabağı, Qarabağ mədəniyyətini araşdırmaq istəyiblər hər zaman və hər zaman da valeh olublar. İstər xalçaçılıq nümunələri olsun, istər müxtəlif sənətkarlıq nümunələri olsun, musiqimiz olsun, muğamımız olsun, istər təbiəti olsun Qarabağın. Bütün dünya valeh olub, tarixən belə olub və düşmənin də bugün ona görə oğurluq etməsinə səbəb bəlkə də Qarabağın bu qədər möhtəşəm olmağıdır. Şölə xanım, istərdim sizdən bir fikir alım ki, beynəlxalq festivallarda gənc, hansı ki müharibədən sonra dünyaya gələn və sənətlə məşğul olan ermənilər, erməni sənətçilər necə? Onlar da mı bu cür xəstə təfəkkürdədirlər? Gəncləri necədir onların? Gəlin, əsas məqamı qeyd eləyək. Əgər mən bugün heç nə bilməyən bir uşağamsa və məktəbə ilk addımlarımı atıramsa, təbii ki, mən nələr isə müəllimimdən öyrənəcəm. Və əgər müəllim o təfəkkürdə, o düşüncədədirsə, o nə bilirsə öz tələbəsinin şagirdini ötürəcək. Təbii ki, bu uşaq da həmin o müəllimin dərslərindən qaynaqlanıb, həmin o ruhda böyüyəcək və o addımlarla, o yolla gedəcək. Yəni, bu bütün dünyada belədir. Yəqin ki, onlarda da eyni ilə, yəni nə öyrətdilər, necədir, nə tökərsən aşına, o da çıxar qaşığına. Ümid edirəm ki, indi hal-hazırda bizim torpaqlarımız ki alınacaq, hər şey bərqərar olacaq, yenidən bərpa olacaq. Eldar müəllim də demişkən, müəllif hüquqları öz təsdiqini tapacaq daha möhkəm bir şəkildə və ondan sonra biz yeni tarix, həqiqətən də yeni tarix yazacaq və yeni tarixdə heç kim... İstəmərəm ki, nələrəsə göz diksin, nələrəsə cəhd eləsin. Çünki əgər biz bugün düşməndən danışırıqsa, onlar bugün artıq Gürcüstan ərazisində olan torpaqlara iddia edirlər. Hətta, bilmirəm, yarı zarafat idi ya gerçək, hətta Fransada Marsel şəhərinə belə göz dikirlər. Marsax adı ilə. Və zarafatla artıq deyirlər ki, birazdan Los Angeles-də olacaq qədim erməni torpağı. Dinozavrlardan sonra yaranan ilk insanlar. Təbii ki, əgər onları vaxtında susturmasan, tarixə fikir verirəm, tarix sevirəm əslində, hər 100 ildə
bir ya iki dəfə belə bir qalmaqallı hadisələr olur onlar tərəfindən. Və qeyd edilək ki, dünya səhiyyəsi erməni sindromu altında bir xəstəlik təsbit eləyiblər və bunu tibb beliminə rəsmi olaraq xəstəlik ilk... kimi yazıblar. Bəli, indi bunu. Olmayıb hətta bu sindrom. Bilirsiniz ki, Sovet dönəmində olub. Bəli. Deməli ki, o vaxtdan bilirdilər. Yəni, hətta Gribayedov belə deyirdi ki, onları o ərazilərə yaxın qoymayın. Çünki bir müddətdən, bir, iki nəsil yaşayandan sonra Azərbaycan torpağı olsun, Rusiya torpağı olsun, onlar artıq öz ərazi iddialarını irəli sürəcəklər. Və bugün həqiqətən də Rusiyada belə ermənilər baş qaldırıb deyirlər ki, bizim sayəmizdə siz nələrəsə nail olmuşsunuz. Yəni artıq... Krasnoları deyirlər ki, onlarındır. Hər şey, hətta. Yəni görün nə qədər üzlü, üzlü millətdir. Amma təbii ki, biz öz multikultural dəyərlərimizlə, necə ki, bugün də baxmışdım xəbərlərdə, necə biz həmin o kilsələri ümumiyyətlə dini baxımdan bu müharibəyə dini don giydirməsinlər. Çünki bəzi ölkələrdən də dini don giyindirib nəsə başladılar kömək almağa özlərinə. Amma təbii ki, heç nə alınmayacaq. Bu bizim ədalət müharibəmizdir. Bu bizim haqq mübarizəmizdir. Biz təşəkkür edirik bütün qonaqlarımıza. Əslində, mən bilmirəm, Murad, sən necəsən, amma bayaq verdiyin xəbərdən sonra mən çox həyəcanlıyam. Artıq burada deyiləm. Cənab Prezidentdən xalqa açıqlamasını gözləyirik, həyəcanla gözləyirik. Hər çağırışı, hər sözü, hər cümləsi bizim üçün xoş müjdədir, bizim üçün motivasiyadır və mən artıq burada deyirəm. Təşəkkür edirəm əziz tamaşaçılar, sizinlə də sağollaşıram. Və Eldar müəllim, sizə təşəkkür edirik gəldiyinizə görə. Şölə xanım, sizə təşəkkür edirik. Cavab sizə təşəkkür edirik. Eldar müəllim, istərdik son fikri sizdən alaq və sonra Şölə xanımın ifası olacaq. Mən açığı həm bizim ordumuzdan çox böyük nailiyyətlər gözləyirəm, amma ki, ordumuz da, deyərdim ki, bizim Ali Baş Komandanın rəhbərliyi altında, deyərdim ki, belə bir şey deməli, böyük uğurlar qazanır. Mənə gəlir ki, bu ordu artıq da heç vaxt da əyilməyəcək, heç vaxt, bu ancaq yüksələn ordudur. Bəli. Bizim Ali Baş Komandanın dediyinə görə, onun sözlərinə görə, onun hər dəfə, mən böyük maraqla qulaq asıram onun danışığına, hər dəfə özü də belə bir sən qürurla belə danışır ki, adam yerində sakit otura bilmir, hər dəfə özü də belə yumruğu ilə də vırır stolunusunda, hər dəfə göstərir ki, yəni ki, Azərbaycan bir yumruq kimidir. Azərbaycana qarşı nə təcavüz, nə şər atmaq, belə şeylər keçməz. Azərbaycan və xalqı həmişə, hər hansı bir düşmənə mütləq qalib gələcək. Mütləq, inşallah. Bir daha qeyd edək ki, Ali Baş Komandanımız Cənab İlham Əliyevin xalqa müraciəti olacaq. Yəqin ki, yaxın zamanda bir neçə dəqiqədən sonra, bir neçə müddətdən sonra izləyəcəksiniz. Hər birimiz, hər bir Azərbaycanlının ürəyi bu dəqiqə Cənab Prezidentin prezidentlə döyünür və Cənab Prezidentin müraciəti ilə döyünür. Hamımız xoş xəbərlər gözləyirik təbii ki və qeyd eləyək ki, sonda əməkdar artistimiz Şölə xanımın ifası olacaq. Qismət olsa, gələn həftə yenə görüşəcəyik və birlikdə gücümüzü həm Azərbaycana, həm dünyaya göstərəcəyik Allamanda. Buyurun. Əskərim düşmənə canlı sipərdir Alınan zirvələr, kəndlər, şəhərlər Şanlı ordumuza yeni zəfərdir Yaşasın millətim, yaşasın xalqım Bugünkü hünəri bir sənaməni Qürurla deyil Bugün görürük ki öz vətənimiz Polat kimi möhkəm bir əllərdədir Yaşasın millətim, yaşasın xalqım Bugünkü hünəri bir sənaməni Qürurla deyirik bugün hər kəsə
yaşasın